Xurma orqanizmdə olan bütün növ zərərli mikrobları və bakteriyaları öldürür. Xurma zərərli amiblərə qarşı mübarizə aparır. Xurma kosmonavtlar üçün əvəz olunmaz qida vasitəsi sayılır. Onun tərkibi kürünün tərkibindən daha güclüdür. Xurma yumurtalığın əzələsini gücləndirmək qabiliyyətinə malikdir. Onu doğan qadınlara verməklə fayda var. Xurmanın tərkibində olan A vitamini görməni yaxşılaşdırır və gecə korluğunu aradan qaldırır. Xurma iştahı yaxşılaşdırır. Tərkibində olan B qrup vitaminləri əzələlərin yaxşı işləməsinə səbəb olur. Həm qida, həm də dərmandır. Zihni yükləməni aradan qaldırır. Ürəkdamar və tənəffüs sistemini orqanların xəstəliklərinin sağalmasını sürətləndirir. Buna səbəbi isə xurmanın tərkibində kaliumun olmasıdır. Qanazlığını və anemiyanı aradan qaldırır. Dəniz xəstəliyinin əlamətlərini azaldır. Uşaq salma riskini azaldır.